Heydər Əliyev mərkəzi ötən həftə böyük sahipliyi etdi. Salvador Dali yaradıcılığının vurğunları bura toplaşmışdı. İspanyalı rəssam, heykəltəraş, zərgər, rejissor, fotoğraf, yazıcı, şüur altını, yuxularını, illüziyalarını mürəkkəb simvollarla çatdıran dahi Salvador Dali'nin əsərlərinin nümayişinə. 1904-cü il mayın 11-də dünyaya gələn rəssamın doğum gününün il dönümü ərəfəsində Azərbaycanda onun əsərlərinin nümayişi ilk dəfə idi həyata keçirilirdi. Ona görə də sənətə dəyər verənlərin böyük marağına səbəb olmuşdu. Dünyaca məşhur rəssamın əl işlərini yaxından görmək, bu dahi şəxsiyyətin daxili dünyasını hiss etmək, bu zəngin mənəvi aləmə səyahət etmək istəyənlər üçün bir imkan yaranmışdı. Həyatını incəsənətə çevirən dünya şöhrətli rəssamın Sürrealizm Mənəm sərgisinin açılış mərasimindən yadda qalananlar Xavər Zahirovanın video materialında. Qeyri-adi bığları, Dəlisov baxışları ilə zamana əridən Salvador Dali 20-ci əsrin nəinki təsviri sənətində, hətta bütün populyar mədəniyyətində dönüş yaradan dahi rəssamın Bakıda ilk dəfə zəngin sərgisi açılıb. Heydər Əliyev mərkəzində təşkil olunan sərginin açılış mərasimi təntənəli keçdi. Çıxış edənlər bir çox insanın incəsənətə baxışını dəyişən Salvador Dali'nin unikal yaradıcılığından danışdılar. Onun Azərbaycanda açılan ilk sərgisində nümayiş olunan əsərlərin ziyarətçiləri rəssamın daxili dünyasına səyahət etməyə imkan verəcəyini qeyd etdilər. Rəsmi hissədən sonra qonaqlar sərgi ilə tanış oldular. Sürrealizm Mənəm sərgisində Salvador Dali'nin qrafik əsərləri, şüşədən və bürüncdən hazırlanan heykəlləri, eyni zamanda canlı kətanları da nümayiş olunur. Sürrealizmdən 50 il sonra qədim kəpənəklər, Pantagruelin yaramaz yuxuları, Ovidinin məhəbbət elmi, Leonardo da Vinci ithaf kimi müxtəlif bölmələrdən ibarət olan sərgi unikal kolleksiya əsasında qurulub. Rusiyada 60-dan çox sərgim olub, lakin ilk dəfədir ki, kolleksiyam Rusiyadan kənarda nümayiş olunur. Əslində, Çin, İtaliya kimi ölkələrlə müqavilələr bağlanılmışdı. Lakin pandemiya səbəbindən alınmadı. Odur ki, kolleksiya ilk dəfə Bakıda sərgilənir. Bundan sonra Ərəb əmirliklərindən, İsraildən, Türkiyədən dəvətlər var. Yaxşı ki, sərginin ilki məhz Azərbaycanın gözəl paytaxtında oldu. Xüsusilə, Heydər Əliyev mərkəzinin unikal memarlığı bu sərgiyə gələnləri valeh edəcək. Sürrealizm mənəm deyən rəssamın qrafik işlərinin hər biri yeniliyin təzahürü və təkrar olunmaz müəllif yanaşması deyil, həm də bütöv bir hekayədir. Kolleksiyaya daxil olan bəzi əsərlərdən ilk dəfə nümayişə çıxarılanları da var idi. Bu qrafik təsvirlərdə Salvador Dali həm klasik həm də mistika və ezoterikaya olan marağını əks etdirib. Salvador Dali Salvador Dali'nin sərgisində olmaq böyük hadisədir. Mən ilk dəfə də onun sərgisindəyəm. Böyük, dahi insanın yaradıcılığı ilə tanışam, lakin ilk dəfədir bunu gözlərimlə görürəm. İndiyə kimi yalnız şəkillərdə, kinolarda görmüşdüm. Sürrealizm çox maraqlı cəryandır. Burada hər şey aydın, anlaşılandır, hər şey realdır. Və insan müəllifin göstərdiyi gözlənilməz şeyləri görür. Tamamilə gözlənilməz vəhdətdir. Dali'nin zəngin təxəyyülündən yaranan mürəkkəb əsərləri simvolizmlə doludur. Bu rəsimlərin altında rəssamın uşaqlıq qorxuları, həyatının müxtəlif anlarının təzahürləri ilə yanaşı, psixanaliz barədə dərin bilikləri yatır. Sərgi ziyarətçilərini cəlb edən bürünc heykəllərdə də bu xüsusiyyətlər əks olunub. Rəssamın yaratdığı qeyri-adi obrazların canlandığı multimedia zonası isə Salvador Dali dünyasını daha dərindən hiss etdirir. Onun fəlsəfəsi özünə məxsus həm stili və o sürrealizmi yaradan, yaradıcı, yaradan adamdır və dahi rəssamdır. Və ona görə də yəni, onun öz fəlsəfəsi var, özünə məxsus. Onu anlamaq da o qədər də asan deyil. Yəni, çox sevindirici aldı ki, belə bir böyük bir rəssamın Azərbaycanda sərgisi keçirilir. Mən inşallah bu axırıncı olmaz, başqa dahi rəssamların da sərgisi Azərbaycana gətirirlər. Ekspozisiyanın diqqət cəlb edən əsərləri arasında Dali'nin vətəni İspaniyaya olan məhəbbətini əks etdirən mənzərələri də var. Ksilografiya nümunələrindən əlavə, rəssamın quru iynə ilə çəkdiyi ağ-qara qrafikalar maraq doğurur və düşündürür.
sürrealizm bir məktəbdir. Dali də bunun daşıyıcılardan biridir. Bu günləri, məsələn, Bakıda belə sərginin keçirilməyi çox demək olar ki, məsələn, bizim gənc rəssamlar üçün, əsasən də onlar üçün böyük bir təkandır. Yəni, yanaşmalarını biraz değişmelidirlər. Mən demirəm, sürrealist olsunlar. Amma burada grafik işlerdir, estamplardır, grafikadır. Yəni, bu grafikanın bir növüdür burada. Amma özü rəngkar kimi də çox böyük əsərləri var onun. Onu tanıya, məsələn, mən heç bu dərəcədə inanmazdım ki, onun belə bir grafikaları var. Salvador Dali'nin Sürrealizm Mənəm sərgisi Heydər Əliyev mərkəzində oktyabrın 8-nə kimi sənətsevərlər üçün açıq olacaq. Xavər Zayrova, Bağır Kərimov, Sevgəlizadə, Həftənin Yekunu üçün.